Yoruz qafan yolu açılıb. Bu barədə Zəngəzur qubernatorunun muavini Narek Babayan məlumat yayıb. Buna baxmayaraq, erməni mediası Azərbaycan ordusunun bir şərtlə yolu açdığını yazıb. Bildirilir ki, Azərbaycan ordusu yolda zigzagvari bloklar qoymaq istədiyini ifadə edib. Bunun səbəbi kimi istənilən mümkün təhlükədən sığortalanmağı göstərilir. Ermənistan Milli Təhlükəsizlik Xidməti də yolun bütün növ nəqliyyat üçün açıldığını elan edib. Qeyd edək ki, Azərbaycan ordusu 25 avqustda yolun Şırnıq-Dərbənd, 26-sında isə Gorus-Urud hissəsini bağlamışdı. Bunun səbəbi kimi iki erməni əskərinin gözlənilmədən Azərbaycan əskərinə hücumu və onu yaralaması göstərilmişdi.